Müharibənin Araşdırılması İnstitutunun məlumatına görə Ukrayna Müdafiə Qüvvələri orta mənzilli dron zərbələrinin intensivliyini artıraraq Rusiyanın logistika sisteminə ciddi zərbələr endirir. Hücumlar işğal altındakı Luqansk vilayətindən Krıma qədər uzanan geniş ərazini əhatə edir. Ukraynanın 3-cü Ordu Korpusu 31 mayda bildirib ki, dronlar vasitəsilə Luqansk, Starobilsk, Alchevsk, Bryanka və Kadivka istiqamətlərində atəş nəzarəti yaradılıb. Ukrayna qüvvələri bölgədə zirehli texnika və sursat anbarlarını mütəmadi olaraq vurur, həmçinin cəbhədən 205 kilometrdən çox uzaqlıqda yerləşən İzvarino sərhəd keçid məntəqəsinə qədər zərbə endirə bilir. Müharibənin Araşdırılması İnstitutunun qeyd edir ki, son aylarda güclənən bu kampaniya Rusiyanın irəliləyiş tempini ləngidib və işğal olunmuş ərazilərdə logistika problemləri yaradıb. Geolokasiya edilmiş görüntülər Ukrayna qüvvələrinin işğal altındakı Luqansk və Donetsk vilayətlərində əsas avtomobil yolları üzərində hərəkət edən Rusiya hərbi texnikasını vurduğunu təsdiqləyir. Rusiyalı hərbi blogerlər də etiraf edirlər ki, Ukrayna dronları artıq hava hücumundan müdafiə sistemlərini keçərək Rostov vilayəti sərhədinə qədər çatır. Onların sözlərinə görə zərbələr yanacaq çatışmazlığı yaradıb, şəxsi heyətin rotasiyasını və sursat təminatını çətinləşdirib. Müharibənin Araşdırılması İnstitutunun qiymətləndirməsinə görə, Ukrayna orta mənzilli dronların fəaliyyət radiusunu genişləndirərək Rusiyanın ön xəttə qüvvə və təchizat göndərmək imkanlarını zəiflədir. Mütəxəssislər bildirirlər ki, əvvəllər həyata keçirilən oxşar zərbələr nəticəsində bəzi Rusiya bölmələri dizel yanacağı sərfiyyatını 20% azaltmağa məcbur olub. Təchizat bazaları və komanda məntəqələri isə daha arxa bölgələrə köçürülüb. Ukraynanın rəqəmsal transformasiya naziri Mikhailo Fedorov yeni logistika blokadası proqramının başladıldığını elan edib. Proqramın məqsədi orta mənzilli zərbələri gücləndirmək və Rusiya qüvvələrinin arxa təminat sistemini sistemli şəkildə məhv etməkdir. Analitiklər hesab edirlər ki, kampaniya artıq nəzərə çarpan nəticələr verir və hücumların intensivliyi artarsa, bəzi cəbhə istiqamətlərində Rusiya qüvvələrinin təchizat xətlərini kəsmək mümkün ola bilər. Bununla belə, ekspertlər Moskvanın bu vəziyyətə uyğunlaşmağa çalışacağını, lakin Ukraynanın daha əvvəl Rusiyanın hava hücumundan müdafiə sistemlərinə vurduğu zərbələrin bu prosesi çətinləşdirdiyini vurğulayırlar.